İlahi mənə qismət elə ki, iki əlimin ikisini də insanlara xeyir çatdırmaq üçün açıq elə. Yəni iki əlimlə insanlara xeyir çatdırım və mənim bu xeyrimi minnətdən uzaq elə. Sən mənə qismət elə, sən lütf elə ki, mən cəmaata xeyir çatdırım. Allah gərək insana nəsib eləyə ki, insandan kiməsə xeyir gəlsin. Bu hər yoldan keçənə qismət olmur. Adam var, nə qədər imkanı var, o imkanını bir manatını xeyir işdə sərf eləyə bilmir. Ancaq harama sərf eləyir, özünə sərf eləyir, elə bil ki, yolu bağlıdır. Heç vaxt heç kəsin yadına düşmür ki, gedim buna deyim nəsə. Heç vaxtı bir xeyir işə vasitə ola bilmir. Bu elə bilirsiniz, özünün öz əlindədir, əlbəttə öz əlindədir, amma bu nəsə eləyib ki, Allah xeyrin qapısını bunun üzünə bağlayır. Bunun pulu var, amma bərəkəti yoxdur ömrünün. Nəysə var, əlində nəsə var, amma ömrünün bərəkəti yoxdur. Allah gərək